Salam değerli izleyiciler, kanalımıza hoş gelmişsiniz. Bugün sizlerle xına xurcunları hazırlamaq istedim. Ümid edirəm, sizlerin de işine yarayacak video olacak. Eğer evvelden istifadə olunmuş xına səbətiniz varsa, belə xurcunlar hazırlayarak o səbətdən ikinci dəfə istifadə edə bilərsiniz. Xurcunlarımızı hazırlamaq için bize 15 cm ölçülü bir parça lazım olacak. İlk önce parçanın künc hissələrini bu formada kəsirəm. Parçanın kənar hissələrin bu formada tikirəm. Yəni tikişin incə olmağı vacib deyil. Sonda büzəcək ki, xurcun formasını verir. Ona görə adi böyük tikişlə tikirik. Daha sonra isə xurcunun içərisinə xına qoymaq üçün mən adi salafandan istifadə elədim. Əvvəlcə xınanı qoyub, daha sonra xurcunun içərisinə yerləşdirəcəyik. Mən iki rəngdə xurcun hazırladım. Daha sonra xurcunlarımızın üzərini bəzəmək üçün yenə parçamıza uyğun lentlərdən istifadə edəcəm. İndi isə böyük xurcunu hazırlamağa başlayırıq. İstəsəniz dairə formasında olan parçanın ölçüsünü biraz da böyüdür. Böyük xurcun əldə edə bilərsiniz və yaxud da belə kisə formasında hazırlaya bilərsiniz. Mən hər iki modeli sizə göstərmək istədim. Ona görə böyük xurcunu kisə formasında hazırladım.
xına kisəmiz və xurcunlarımız tam hazırdır. Əgər videomuz sizlərin də ürəyinizcə oldusa, bəyənməyi və rəy bildirməyi unutmayın. Sağ olun, növbəti videolarda görüşənə dək.